Türkiyənin Konya şəhərində Anadolu Qartalı 2022-ci beynəlxalq taktiki uçuş təlimi keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə, təlimin ilkin mərhələsində iştirakçılara təlimatçılar tərəfindən tərtib olunan plan üzrə təhlükəsizlik qaydaları diqqətə çatdırılıb. Uçuş və digər tapşırıqlarla bağlı məsələlər izah olunub. Plana uyğun olaraq hərbi pilotlar şərti düşmənin hava hücumundan müdafiə vasitələrini məhv etdikdən sonra təyin olunan hədəflərə aviasiya zərbələri endiriblər. Təlimdə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib. Qeyd edək ki, beynəlxalq taktiki uçuş təlimi İyul ayının 1-nə də davam edəcək.